Bundan beləsi mən bilirəm ki, 10 dəqiqədən sonra da ölə bilərəm, 1 saatdan sonra da ölə bilərəm. Yəni onun o qədər pulu var ki, o bankda işləyən bank müdürünün. Yəni mən hara gedirəm, məni rədd edirlər. Hara gedirəm, rədd edirlər. Yəni baxıram ki, o qədər pul verib ki, mən yaxınlaşıb dərdimi deyə bilmirəm. Axır ümidim budur. Şirvan şəhər sakini Yusif Təhməzov bildirir ki, atası Elxan Bulaq adlanan ərazidə avtomobillə vurulub. Avtomobili idarə edən Ramil adlı şəxs atasını xəstəxanaya çatdırsa da, müalicə etdirməkdən imtina edir. Məsələ ilə bağlı hüquq mühafizə orqanlarına müraciət edən şikayətçi müsbət cavab ala bilmədiyi üçün ölkə rəhbərliyindən kömək istəyir. Bank Respublikada işləyir, Ramil dadı. Atası da ki, diaqnostikada işləyirdi, adı Qeyrətdir deyilənlərə görə. Qəzada deyilənlərə görə Elxan Bulaq deyilən yer var, orada vurulub maşından. Mənim xəbərim olmayıb. 2 gündən sonra mənə xəbər veriblər ki, sizin atocu maşından vurulublar. Bəs banisədə yerləşdirmişik, baxırıq nəzarətdədir, heç bir xəsarəti zadı yoxdur, yüngül bir şeydir. Bəs mənə o sualı deyəndə mən dedim ki, bəs əyimləri heyl etsə burada nə əcəb eləmədilər? Dedilər, narahat olma, onun özü atası həkim olduğuna görə Bakıda işləyir. Ona görə ora aparım. 2 gündən sonra mən atamın yanına gedəsi oldum, yəni mənə deyilənin səhərsi günü. Səhərsi günü gedəndə atamı alqanın içində gördüm. Gördüm, bu deyilənlər kimi deyil, yəni vaxtı pis gündədir. Palatançı alqanın içində, pis vəziyyətdə, qəti köməkli zat görkətmirlər. Ölkə başımızdan kömək istəyirəm, prokurorluqdan kömək istəyirəm. Yəni mənim başqa ümidim heç kimə yoxdur. Şöbəyə gedirəm, qəbul eləmir. Nə bilim, prokuratura, yəni orqanlar mənə qəti kömək eləmir də. Mən də qorxuram. Mən də ki, axır yerim çəkilişdir, babıdır, çəkilişimdir. Bax, atamın əvvəlki vurulma vəziyyəti budur. Mənə deyirlər, normaldır, amma gedib baxıram ki, atam alqanın içindədir, pis vəziyyətdədir. Palataya girmişəm, qanın içində. İndi bugünkü gündə, bax, atamın çənəsindən çirkliyib. Çirk axır çənəsindən, bax, yaxından baxırsınız, yəni görərsiniz. Ağzı da əyilib. Yemək yer burdan, yemək tökülür burdan. Amma 3 gün saxladılar xəstəxanada. 3 gün. Deyirəm, 3 günə qanı axa-axa gətirdilər, təhvil verdilər mənə. Onların da deməyinə görə, deyir ki, biz onu 5 gün saxlamışıq. Akazivəsində mən bilməmişəm ki, bu 5 gün qalıb orada. 2 günü məndən gizlədiblər. 3 günə adam malicə olub çıxar. 3 aydır da mənim bir dənə qapımı dögən yoxdur. İstəyir polis orqanları olsun, istəyir atamı vuran olsun. Vuran adamı da polis heç bir tədbir görməyib onun haqqında, hal-hazırda da bir dəqiqədə işindədir. Heç həmin adamı vuranda da görməmişəm. Sonra maraqlamışam ki, bankda işləyir. Adın zadın gizlədirdilər. Yaxınlaşmışam, görmüşəm işindədir, heç işindən də qalmayıb. Mən də şikayətçi olmadım ona görə ki, dedim, köməklik göstərməni. Mənə də məcburu müstəntiq yazdırdı ki, bəs yaz bura, yəni olan şeydir, Ramil dadı, familiyası Salayev. Mənə dedi, yaz bura, narahat olma, götür atı, apar. Sənə nə köməkli lazımsa edəcələr. Mən dedim, mənə köməkli lazım deyil. Bir dənə aparın atamı normal həminki vəziyyətinə gətirin. Sağaldın, verin atamı mənə. Bir dənə son ümidim dövlət başçımızadır. Dövlət başçımızdan kömək gözləyirəm. Məsələ ilə bağlı Kanal 13 olaraq qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.